bailando mambo en un paseo. Həftənin cümə günü və yenə də biz burada, siz orada, bir axşam efirdə və bugün də avtomobil uğrunda mübarizə davam edəcək. 65-66 bizim nömrəmizdir. Bu dəqiqdən itibarən 6 rəqəm alsın da tapsanız, yollasanız, hədiyə bax buradadır, açarlar buradadır, gəlib götürə bilərsiniz. Lada Vesta avtomobili sizi gözləyir. Yox, əgər... Əgər 6 rəqəmi tapmasaz, 2 rəqəmi tapsaz, onda narahat olmayın, hədiyə var. İlk 40 nəfərə də Minos Pizzadan orta ölçülü pizza kuponu hədiyə olunacaq. Qalan 25 nəfərə kavabçı restoranda kupon, digər qaliblərə isə danışıq dəqiqələri. 3 rəqəmi tapan hər kəsə danışıq kartı hədiyə olacaq. 4 rəqəmi tapan hər kəsə mobil telefon, 5 rəqəmi tapana Arçelikdən 80 cm-li televizor hədiyə olunacaq. 6 rəqəm də bəllidir. Artıq hədiyələrimiz də buradadır. Birazdan hədiyələri təhvil verəcəyik. Mən isə auditoriyanı salamlayıram. Xoş gördük. Gözəllərimiz öz yerində, sizi də xoş gördük. Və artıq xarici pasportunda möhürlərdən yeri olmayan DJ Roşka. Yaman gedirsən ora-bura. Qardaş, neyiniyim? Dəvət edirlər, çağırırlar, gedirəm. Dəvət edirlər, çağırırlar, gedirəm. Hə, dəvət olmayan yerə getmirsən? Yox, əlbəttə yox. İstirahat eləməyə yəqin ki, getmirsən. Yoxsa iş olanda eybi yoxdur. Birdən istirahat adı ilə... Bu dəfə sənə söz verdim, gələndə və hala dəvət eləsə, bərabər gedirik. Cavidə götürürük, bərabər gedirik. İnşallah, inşallah. Və mən buradan deyirlər ki, 4 rəqəmini tapana hər kəsə, deməli, Arçelikdən hədiyə olacaq. Arçelikdən hədiyələrimiz buradadır, birazdan onları təhvir verəcəklər. Sponsorlardan danışmışkən, gəlin elə sponsorlar haqqında da sizə məlumat verim. Baş sponsorumuz bizim Xəzər Lada şirkətidir, ona təşəkkürümüzü bildiririk. Xəzər Lada Açıq Səhmdar Cəmiyyəti Avtovazın Azərbaycanda baş ixalçısı və rəsmi distribütorudur. Lada Vesta və həmçinin digər modellər haqqında ətrafı məlumat əldə etmək istəyirsinizsə, onda 012-510-9663-ə zəngin və yaxud da kəlinizin altında internet varsa, onda xəzərdefeslada.az saytinə daxil olub, avtomobillər haqqında ətraflı məlumat əldə etmək imkanınız var. Digər sponsorumuz isə bizim Arçelikdir. İllərdir Arçelik. Bəxtini sına, pulsuz apar kampaniyası davam etməkdədir. Təklif edilən məhsullardan birini alırsan, hədiyəli kuponu pozursan və aldığın məhsulu pulsuz aparmaq fürsətini qazanırsan. 80 cm-li televizor ayda cəmi 18 manat, soyuducu ayda cəmi 69 manat, paltar yuyan cəmi 22 manat və qab yuyan 39 manatadır. 24 aylıq ilkin ödənişsiz və ən əsası faizsiz kredit və qeyd edəyim ki, bir ayını Arçelik sizə hədiyə edir. Əlavə məlumat üçün Ulduz 33-44 nömrəsinə zəng edə bilərsiniz. Bax, belə bizim sponsorlarımıza təşəkkürümüzü bildirdik. Sizi unutmamışıq, sizə də hədiyəmiz var və qutunun içindəkini tapmaq lazım. Hani qutu? Qutunun içindəkini tapmaq lazımdır. Bunun içində olan bir şey siz görəndə əhvalınız dəyişir. Kimsə sevinir, kimsə kədərlənir. Yəni, hər şey ola bilər. Yox, yox. Nə güzgüdür, nə şəkildir. Birazdan bir ipucu daha verəcəm. Tapana hədiyələrimiz var. Qonaqlarımız da artıq hazırdır, amma mən istəyərdim ki, qonaqları bura dəvət etməmişdən öncə, əgər telefon bağlantımız varsa, elə onunla başlayaq. Varmı, hörmətli redaktor? Hörmətli redaktor, alo, bax, hər ikiniz alo, alo. Eşidirəm. Xoş gördük sizi. Sağ ol, xoş gününüz olsun. Kiminlə danışırıq? Dadaş müəllimlə. Dadaş müəllim. Ötən həftə buradaydınız. Bəli, buradaydım, oturmuşdum. Aha, vap yaxşı. Bu həftə mənə gəldi ki, nəsə bir qazansaz hədiyə ilə geçsəz daha yaxşı olar. Olar. Nəmrə deyin, rəqəmləri deyin zəhmət olmasa. 3 3 0 0 7 7 1 1 9 9 5 5 Və beləliklə Şövkət xanım, xoş gördük sizi də. 3 0 7 1 9 5 Təəssüflər, amma sona qədər izləyin. Sona qədər izləyin. Ola bilsin.
hədiyə olacaq. Zəngimiz varmı yenə? Çalışın, çalışın. Onda siz əlaqə saxlamağa çalışın. Mən isə ilk qonağımızı bura dəvət etmək istəyirəm. Xətrin doğrudan da çox istədiyim bir ifaçıdır. Elariz Məmmədoğlu gəlir. Elariz, xoş gördük səni. Çox sağ ol, dəvətinizə görə çox sağ ol. Söhbətimiz var səndə. Söhbətimiz var səndə. Qorxutma, çıxıb gedərəm. Gəl, o biri ifaçımızı da dəvət edək, o biri dostumuzu da dəvət edək. Rəvan Qarayev gəlir. Tək yatıb tək durmaqdan bezdirmişəm otağı. Bilirsən pinti olur yalqızların yatağı. Tək yatıb tək durmaqdan bezdirmişəm otağı. Bilirsən pinti olur yalqızların yatağı. Sənə məktub yazıram, yazıram ki bağışla, bağışla. Burada hava pis keçir, ara vermir yağışlar. Sənə məktub yazıram, yazıram, yazıram ki bağışla. Burada hava pis keçir, ara vermir yağışlar. Deməli, Rəvan oxuyurdu, Elarizlə oturduq, baxırıq, görürük, xanımlar düşdülər, lirika idi, yəni, biz niyə danışanda, sən mahnı qoyanda siz gəlmirsiniz? Mahnının gücündəndir, qədər. Rəvan qonaqdır da, yəqin ona gələdə. Mahnının gücündəndir, mahnı, bəli. Aha, ondan, bundan sonra Rəvanın mahnılarını... Həqiqətəndir, bu mahnını mən hər dəfə radio dalğalarında eşidirəm, çox bəyənirəm, Rəvan. Çox sağ olun. Üzvə demək kim olmasın?
Bilirdin Rəvan oxuyur. Bilmirdim, onasını bilmirdim, onu demək istedim. Bilmirdim ki, sən oxuyursan. Deməli, radioda işidir hər gün, amma bilmir mən oxuyurum. Yəqin təqdimatsız gedirdi, hə? Yəqin təqdimatsız gedirdi, indi də gördülər. Xoş gördük sizin hər ikinizi. Necəsiz? Çox sağ ol, mən yaxşıyam. Rəvan, mən də alayım. Sən yaxşısın, şükür Allah. Sən necəsən? Mən belə də, dünənkinə baxanda şükür. Allaha şükür, Allaha şükür. İnşaf gedir. Dünən biraz pisi, bugün yaxşı. Bugün yaxşı, lap yaxşı. İnşallah. İnşallah. Rəvan, son vaxtlar eyni üslubda oxuyursan. Fikir vermişsən özündə, yoxsa? Yaxın ərəfələrdə hardasa 5 ildir beləyəm mən. Hı-hı. Çox müddət Yolun tapmışam da, daha doğrusu. Yəni, mənim son vaxtlar çox sevilən ifalarım oldu. Kimlər bilir nərə çəkdim. İndi yalnızam, tənhayam. Bu gecə şamları düzüb sənin gəlişini yandıracam. Son mahnımız oldu, sənə məktub yazıram. Hamısı da sevildi. Əgər bu janr, bu ifa sevilirsə, niyə də oxumayaq? Yəni, bu, sən artıq 90, neçədən oxu, 96-dan oxuyursan da, səhv etmirəm sizə. 97-dən. 97-dən amma 4 il ki, artıq 4 ildir. 20 artıq. İldir ki, fəaliyyətdəsən, son 4 ildə yolunu tapdın. Bəli, belə deyək. Alo. Bəli, bəli. Kimdən danışırıq? Sövsəmdən Qafar müəllim. Qafar müəllim. Qafar müəllim, deyəsən, hər dəfə yuxudan oyadırıq, əs sizi. Yox, ey, burası diqqətlə bağırım, ona girer. Haa, yaxşı. Onda diqqətlə rəqəmləri sizdən dinləyirəm. 7 7 0 0 1 1 6 aha 9 9 7 7 Beləliklə, biraz Sevinç xanım, diqqətli olun deyəndə 7, 0, 1, 6, 9, 7 Və? Təəssüflər İndiyə kimi, bax, belə yarışlarda nəsə qazanmışsınız mı? Yox, belə yarışlarda heç vaxt heç nə qazanmamışam. Hı-hı. Amma ATV-yə gələndə həmişə hədiyələr veriblər. Hı-hı. Evə getirmişəm ki, bəs qazandım. Ha, belə, bugün hədiyəmiz yoxdur da sənə verməyə, yəni bugün... Üçün belə problemimiz var idi, bunu mən əvvəldən deyəcəm. Elaris hədiyə verilməyən yerə getir. Amma sənə bir şans verin. İstədiyin 6 rəqəmi yaz bura. İstədiyin 6 rəqəmi yaz bura. Rəvan, sən necə? Cavid, ilk öncə dəvətə görə sağ ol. Burada, mikrofon biraz yaxın. Burada abu, hava, əhval, ruhiyə super, əladır. Röşkanı da gördüm, səni gördüm, dostlarım, qardaşlarım da. Həm də gedişat, yəni səmmiyyət var. Gedişat və səmmiyyət var, özəliyi var. Bir də Elariz müəllimdən bir yerdə idi. Bir planımız var hələ o haqda. Yəni qazancdan söhbət gedir. Yarışlarda nəsə qazanmısanmı? Yəni hədiyə olaraq. At yarışmasında. At yarışmasında. Nə qazanmısan? Yüngül. O qədər böyük məbləğ. Yəni məbləğ, pul məbləğ idi. Pul məbləğ olur, yüngül olur. Harada olur o ya? Xarici ölkələrdə olur. Yaxşı, sorum deyərsən. Alo. Alo. Xoş gördük. Cavid müəllim, salam eləkim, necəsiniz? Aleyküm salam, yaxşıyıq, siz necəsiniz? Sağlı salamlaşırım, bütün kanalları hamısını salamlayıram. Sağ olasınız, var olasınız. Kimlə danışırıq? Vahid İsmailovla. Vahid İsmailov, necəsiniz? Sağ ol, biz sizin toyunuzu səbirsizliklə gözləyək, Cavid müəllim. Yəni, mən başa düşmürəm, bu məsələ nə məsələdir belə? Yəni, hər Yusuf Mustafayev də mənə görəndə mənə salam vermir. Ümumiyyətlə, birinci olmaq. Sən özün orada rəqəm yaz ki, ha vaxt toyun olacaq da, özün yazmaq. Hə, mən düzdür. Gözlüyün ki, canlı toyunda iştirak edək. İnşallah. O, 100 manatı gözləyirəm. Yaxşı. Siz rəqəmləri deyin mənə, o 200 manatdır, evradır, dollardır, sonra danışarıq onu. Mütləq, deyirəm. Deyin. 2 4 0 7 0 1 Nurlan xanım, necə? Sağ olun. Yaxşı olsun. 2 4 0 7 0 1 Beləliklə, hörmətli redaktor, bir şad xəbər deyin. Yaxşı, qoy gəlsin, qoy gəlsin. Heç də qazanılmadı, amma verilişə sona qədər izləyin, bəlkə nəsə alındı. Deməli, hal-hazırda Elariz Məmmədoğlu bizə rəqəmləri yazdı. Rəvandan da rəqəmləri alırıq, amma hal-hazırda reklamlara bax.
seninleyim. Hara gitsem, hara gitsem, hara gitsem. Yakınlara, uzaklara, yana gitsem. Seni sevmeme şansım yok, mene inan. Bu dünyada, o dünyada seninleyim. Yakınlara, uzaklara, aya gitsem. Seni sevmeme şansım yok, mene inan. Bu dünyada, o dünyada seninleyim. Hara gitsem, hara gitsem, hara gitsem. Yakınlara, uzaklara, aya gitsem. Seni sevmeme şansım yok, mene inan. Bu dünyada, o dünyada seninleyim. Hara gitsem, hara gitsem. Yakınlara, uzaklara, aya gitsem. Seni sevmeme şansım yok, mene inan. Bu dünyada, o dünyada seninleyim. Hara gitsem, hara gitsem, hara gitsem. Yakınlara, uzaklara, aya gitsem. Seni sevmeme şansım yok, mene inan. Bu dünyada, o dünyada seninleyim. Fucking with some poppin' feelings, man, I feel it's like a rock star. All my brothers got that gas in the air with me, fucking like a rock star. Bu mahnının bir 7 yaşı var hardasa. 7 bəlkə də 8 yaşı var, amma o qədər çox istəyirəm bu mahnını, zarafat eləmirəm. Yəni sözün əsl mənasını o qədər çox istəyirəm ki, hətta filmimizə də bu mahnını bir soundtrack kimi qatdıq. Məşhur gəlin filmində istifadə elədik və Elariz də orada bir rol aldı. Aktyorluqla söz ola bilməz. Mikrofon. Bu mənim sənətimdir. İncə Sənət Universitetində kütləvi tamaşalar rejissorluğu fakültəsini bitirəndə bizə aktyorluq dərsi də keçirdilər. Səhnə danışığı, plastika, hər şey. Yəni rejissorluq, aktyorluq və vokal bu mənim 3 əsas sənətimdir. Amma o mahnı yazmaq, yəni bu hara getsən mahnısının sözləri, musiqisi mənə aiddir və məşhur gəlin filmində də o səsləndi. Yəni bu bir həvəskar kimi. Amma rejissor, aktyor və vokal bu mənim diplomlu sənətlərimdir. Sırf peşəndir. Evet. Sadəcə olaraq filmin özünə heç baxmayıb Elariz. Düzü təqdimat günü burada olmayıb deyənə. Sən baxmısan? Əla. Doğru. Tək mən yox. 4-5 nəfər dostumuz var. Adam da çəkə bilərəm. Lətfə xanım idi, mən idim. Lətfə soyuz. Bir yerdə getmişdik. Biz ümumiyyətlə gecələr gedib arada kinoya baxırıq. Və biz seçdik məşhur gəlinə baxmağa. Çox xoşumuza gəldi. Təbrik edirəm. Siz də nəsə var orada, verin. Siz də əgər məşhur gəlin filminə baxmaq istəyirsinizsə, Elariz kimi yox təbii ki, və yaxud da ki, DJ Roşka kimi yox. Davet, laf baxalığım tutub, burdan çıxıb birbaşa mən gələm kinoya baxmağa. Yəqin ki, seans yoxlayacaq. Seans var, Revan aparacaq. Axşam ikimiz gəlir. 23:50-yə kimi. Və bizim ötən deməli həftə və ondan öncəki həftələrdən qalan hədiyələrimiz var ki, həmin hədiyələri hal-hazırda mən təhvil vermək istəyərdim. Burdadırlarmı bizim qaliblərimiz? Gəlsinlər, gəlsinlər qaliblər. Arçelik'ten hediyeleri veririz. Gelin, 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 gelin. Kim var yine? Üçtü mü bu? Bəli, üçtü. Üçtü yoksa? Hörmətli redaktor. Üç rəqəmlərdir, bəli. Beləliklə, üç rəqəmini tapanlar hal-hazırda buradadırlar. 5 nəfərdilər və başlayaq elə sizdən. Müzik
Sən də varsan, gəl bura. Başqa yenə kim var göndərin? Kim var göndərin gəlsinlər. Neçə nəfərdirlər maşallah. Tarxan, hamı burdadır, hamı burdadır və hədiyələrimizi deməli bizim xanımlarımız təhvil verəcəklər. Yaxınlaşa bilərsiniz. Kimin nə hədiyyəsi düşübsə, gəlin baxaq. Toster. Seçin zəhmət olmasa, Sevinç xanım kömək edəyim. Sizdə nədir? Saç feni. Yaxınlaşın. Buxarlı ütü, siz də yaxınlaşın. Toster, yaxınlaşın. Siz də yaxınlaşın. Yaxınlaşın, yaxınlaşın xanımlara. Bəli, arçelik demək, yenilik demək, yenilik demək, arçelik demək sloganı ilə arçelik bugün bizimlə bərabərdir və hədiyələri bax belə hal-hazırda canlı yayımda biz təhvil veririk. Təhvil hədiyəni qazanmaqsa çox rahatdır. Gördüyünüz bax bu rəqəmləri Elariz Məmmədoğlu da bayaq qeyd elədi, Rəvan Qarayev da bayaq qeyd elədi rəqəmləri və indi həmin rəqəmləri səsləndirəcəm. Görev verilişin sonuna yaxın uyğun gələcəksə, ola bilsin arçelikdən hədiyə. Bəxtiniz lap gətirsə, Lada Vesta avtomobili sizin olacaq. Deməli belə, deməli faizsiz kredit kampaniyası davam etməkdədir. 24 aylıq kredit ilkin ödənişsiz, son ayın ödənişi isə Arçelikdən hədiyyə əlavə məlumat üçün Ulduz 33-44. Hədiyələrimiz təhvil verildi mi? Burada bir dənədir, həmən də hədiyə. 4 rəqəmindən bir dənədir hədiyə. Qalın, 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 qalın. Hara geyirsiniz? Nə tər oxumusansa, hara getsəm, hara getsəm, elə getmək istəyirlər. Gör, Elariz müəllim nə dedi? Maraqlı bir şey. Dedi, bəxtiniz gətirsə, görün bu. Sən dün bəxtiniz gətirsə, udarsan, maşını udarsın. Biz əgər Rəvanla mənim bəxtimiz olsaydı, o maşını istehsal eləyənin oğlu. Oğlu olardıq. Mən də həmisi oğlu heç olmaz, ən azından. O da düzdür. Amma... O boyda Məmməd kişinin oğlu, o boyda Elşad kişinin oğlu, oturmuşsunuz burada. Yəni onlar da balaca insanlar deyil. Bir rəqəmini udan, demək, 4 rəqəminin udan şəxs də buradadır və bizdən hədiyə qazanmağa gəlib, xoş gəlib, kafa gətirib. Sizin bəxtinizə də toz soran. Təhvil verin zəhmət olmasa toz soranı. Haradadır toz soran? Elə ən başda yanıb da. Nədir? Ağırdır. Tut bunu, bu ağır deyil ki sənin üçün. Buyurun. Bunun qutusunda zəhmət olmasa sorum təhvil verərsiniz də, buyurun. Arçelikdən bu gözəl toz soran hədiyə getdi müəllimə. Və dəyəli auditoriya, sizin də hədiyələriniz var. Hanı, hara, ver onu mənə, keçin yerinizə. Çox sağ olun, təşəkkür edin. Minnətdarım. Deməli, birinci yadınızdadır da, onu görəndə əhvalınız dəyişir. İndi ikinci kömək edeyim sizə, onun sayəsində çoxdan görmədiyiniz insanları görürsünüz. Yox. Yox. Nə? Albom yox. Nə? Nə? Böyüdücü? Böyüdücü nədir? Yox, yox. Müxtəlif formada olur bu. Müxtəlif formada. Yox. Cavid, mən deyim də qoy. Yox, gəl belə eləyək də. Sən bildin nədir ümumiyyətlə bu? Bilmədim, amma televizor. Bilmədim. Təxmini bir şey vardı. Gəl mənim qovağıma nə görüm. Bildinsə sən də kömək elə. Yo, telefon deyil. Telefon deyil. Deməli, adətinizə görə onu yazana nəmər düşür. Alo. Bəli. Xoş gördük. Tamam, tamam. Kiminlə danışırıq? Əli Öfsət mən. Əli Öfsət. Haradan yığırsınız bizi? Bakıdan Binə qəsəbəsindən. Aha, Binə qəsəbəsindən və rəqəmlərinizi gözləyirik. 6. 6. 4. 4. 0. 0. 8 3-7 Mikrofon var mı? Sevinç xan 6-4-0-8-3-7 Və?
Təəssüflər. Beləliklə, Sevinç xanım. Digər Sevinç xanıma yaxınlaşım. Elariz Məmmədoğlunun yazdığı rəqəmləri səsləndirək. 1, 7, 1, 2, 6, 4. Hörmətli redaktor, nəsə bir hədiyədən falandan yoxdur mu orada? Ola bilər, yaxşı, gözləyirik sona qədər. Alo. Alo. Xoş gördük, kimilə danışırıq? Gündüz xanımla danışırsınız. Gündüz xanım, necəsiz? Çox sağ olun. Ya Allah, bəlkə bugün alındı nəsə. Deyin rəqəmləri. 3. 3. 0. 0. 5. 5. 7. 7. 4. 4. 2. 2. Yaxınlaşıram Elnara xanıma. 3, 0, 5, 7, 4, 2. Və? Təəssüflər. Yaxşı, o Rəvan, Rəvan Qarayevin də rəqəmləri buradadır. 1, 3, 5, 4, 2, 6. Və? Təəssüflər. Amma... Yəni, belə oturmaq lazım deyil. Ola bilsin, nəsə bir hədiyə var. Verilişi sona qədər bir inamınız olsun, bir əhval ruhiyyəniz olsun. Niyə belə? Qardaş, biz öz rəqəmimizi yazmışıq. Yazmışsınız, oturun gözlə. İstəyirsən ki, 3 dənə də yazaq. Nəyinə məli, oynayın. Başqa heç yerdə sizə belə şans vermirlər, yazın. Oynayan yerdə rəqs edir. Alo. Bəli, axşamın xeyir. Hər vaxtınız xeyir. Kimdən danışın? Axşamın xeyir, Zavid bəy, nəsəsən, nalan, nə yox, vəziyyətin, keyfin, əhvalın, belə xüsusi əhvalı necədir? Səliyanda vəziyyət necədir? Səliyanda vəziyyət yaxşıdır, əla, super. Yaxşı olasınız. Deyəsən, bir vaxt yaxşıdır. Əlbəttə yaxşıyam. Nəsələm yaxşıdır, keyfim kök damağım çax. Keyfin yaxşı olsun, rəqəmləri dinlər. Rəqəmləri, deyim də, 2. 2. 3. 3. Ondan sonra 5. 5. 7. 7. 8. 8. 9. 9. Şövkət xan. 2, 3, 5, 7, 8, 9. Aha. Ola bilməz. Ola bilməz. Təəssüflər, təəssüflər, təəssüflər. Deməli... Verilişin əvvəlindən Roşka ilə bir video çəkmişəm ki, İnstagramda paylaşım ki, sizin də şərhlərinizi oxuyun, video hələ indiyə kimi yüklənməyib. Niyə? Set yoxdur. Yüklənməyib də. Orada da qeyd eləmişik, veriliş birazdan başlayır. Veriliş birazdan bitir, amma video hələ yüklənməyib. 9-da çünki birazdan veriliş başlayır, saat 9-dan. Hə, 9-dan. Türkiyə vaxtı ilə baxsınlar onda. Deməli, Rəvan Qara və Elariz Məmmədoğlu yenə də rəqəmləri yazdılar. 1, 2, 3, 5, 6, 0 Rəvanın variantıdır. Hörmətli redaktor. Aha, yaxşı. Səbirli ol, nəsə var. Alo. Ay, bəli. Xoş gördük. Xoş gördük. Kiminlə danışırıq? Axşamınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Qoca müəllimdir. Qoca müəllim. Bəli. Haradan yığırsınız? Yeni Günəşli qəsəbəsindən. Yeni Günəşlidən qoca müəllim zəng gəlir, amma səsi çox cavandır. Çox cavan. Rəqəmləri gözləyirik sizdən. 1. 1. 3. 3. 6. 6. 0. 0. 2. 2. Və nəhayət? Nəhayət 8. 8. Sevinç xan. 1, 3, 6, 0, 2, 8. Və? Təəssüflər. Elariz Məmmədoğlu daha bir variant verib. Hörmətli redaktor, onu da qeyd edin özünüzdə. 1, 7, 0, 8, 9, 3. Qeyd elədinizmi? Bilirəm də, gözləyirlər də. Yəni, bunu da qeyd edin də özünüzdə. Bilirəm, gözləyirlər. Heç yerə getmirlər. Valla, oturublar burada. Redaktorla danışıram. Deməli, hörmətli auditoriya, fikirləşirsiniz hələ. Gəlin sizə bir ipucu da özümdən verim. Olarmı? O müxtəlif formalarda olur, həm plastik ola bilər, həm kağız ola bilər, həm qızıldan ola bilər, həm xüsusi şüşə üzərində də ola bilər. Fikirləşin, fikirləşin. Plastik üzük, valla indiki... Plastik üzük olmur axı. Roşka,
Video yükləndi. Yükləndi, gözün aydın. Gözün aydın, video yükləndi. Heç də biz də buradayıq, narahat olmaq, rahat oturmuşuq. Nə var? Bəli. Nə yeniliklərin var? 20 ilə yaxındır ki, oxuyursan, Elariz Məmmədoğlu da ki, 30 ildir, maşallah, mən onu görürəm. 4 ildir oxuyuram. Necə? 4 ildir oxuyuram. 4 ildir solo kariyeraya başlamışsan. Amma ümumiyyətlə səni illərdir duet şəklində görürdük. Yeniliklərə qalanda, indi hamı kimi istəmirəm, şablon klip çəkdirdik, nə bilim. Planda var. Məqsəd sadəcə olaraq pul qazanmaqdır, yoxsa sənət adına nəsə də eləmək istəyirsən? Bilirsiniz, məqsəd pul qazanmaq olsa, mən yəqin ki, 6-8 mahnılar çox oxuyaram da, düzdür. Deməli, burada məqsəd sənət naminədir. Lirik musiqilər oxuyuram, son zamanlar bu yaxınlarda röşqəyə də müraciət eləyəcəm. Bir neçə dəfə tutmuşam, amma axıra kim tutamıram. Görürəm, deyirəm, 2 dəqiqə burada gözdə, 2 dəqiqədən sonra yoxdur. Deməli, reklam arasında sənin bir 4-5 dəqiqə vaxtın var ki, tutasan. Reklamlara bağlanırıq, Rəvan Roşkanı tutsun. Belə getmək ürək istər Çıxış yolum mənə göstər Belə getmək ürək istər Çıxış yolum mənə göstər Belə getsən ayrılıqla hər şey bitər Son dəfə gəl, görüşən ümid yetər Belə getsən ayrılıqla hər şey bitər Son dəfə gəl, görüşən ümid yetər Bu gecə şamları düzüb sənin gəlişinə Yandıracam əzizim Şərəbı badəyə süzüb sənin şərəfinə Dolduracam əzizim Sənə də gülmədi həyat anladım bunu Dərd verəcək mənə də Bu gecə sənli günlərə, bəlli günlərə ağlayacağım əzizim Bu gecə şamları düzüb sənin gəlişinə yandıracağım əzizim Şərəbı badəyə süzüb sənin şərəfinə dolduracağım əzizim Sənə də gülmədi həyat, anladım bunu, dərd verəcək mənə də Bu gecə sənli günlərə, bəlli günlərə ağlayacağım əzizim Səni sevən darıxır çox Gələcəyə ümidim yox Səni sevən darıxır çox Gələcəyə ümidim yox İndi sənsiz keçmir zaman Dolur gözüm Kövrəlirəm hər gün yaman Dolur gözüm İndi sənsiz keçmir zaman dolur gözüm Kövrəlirəm hər gün yaman dolur gözüm Bu gecə şamları düzüb sənin gəlişinə Yandıracam əzizim Şərəbı badəyə süzüb sənin şərəfinə Dolduracam əzizim Sənə də gülmədi həyat anladım bunu Dərd verəcək mənə də Bu gecə sənli günlərə, bəlli günlərə bağlayacağım əzizim Bu gecə şamları düzüb sənin gəlişinə yandıracağım əzizim Şərəbı badəyə süzüb sənin şərəfinə dolduracağım əzizim Sənə də gülmədi həyat, anladım bunu, dərd verəcək mənə də Bu gecə sənli günlərə, bəlli günlərə bağlayacağım əzizim
şamları düzüp senin gelişine yandıracağım azizim. Şarabı badeye süzüp senin şerefine dolduracağım azizim. Sana da gülmedi hayat, anladım bunu, dert vereceğim ana de. Bu gece senli günlere, benli günlere bağlayacağım azizim. Bu gece şamları düzüp senin gelişine yandıracağım azizim. Şarabı badeye süzüp senin şerefine dolduracağım azizim. Sana da gülmedi hayat, anladım bunu, dert vereceğim ana de. Bu gece senli günlere, benli günlere ağlayacağım azizim. Bir solo oxuyuram və 4 mahnı yazdırıb ki, ilə bir mahnı düşür, amma 367 günə bərabər mahnılardır. Xeyirli olsun. Təşəkkür edirəm, sağ olun. Bu mahnının yaşı kifayət qədər var. Bir 2 il var, il yarım 2 ilə yaxınlaşan bir müddətdir, amma doğrudan da bu gün də aktuallığını qoruyub saxlayır. Necə ki Evarizin Devşka Fisoşlum Sarafani, Ürəyim tup tup döyündü, 30 ilə yaxın. Bu mahnıya klip çəkəcəyik bu yaxın. Bu mahnıya. İndi çəkəcəyik. Niyə? Bir ildə gözləyərdim. Çünki gözlədim ki, lap sevilsin. İndi sevilib, artıq son zamanlar lap sevilir. Lapa görə də klip çəkdirməliyik. Xeyirli olsun inşallah. Alo. Alo. Alo, axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Kimlə danışırıq? Mən Sevinç xanımdır. Sevinç xanım. Bəli. Bir sevindirin bizi rəqəmlərinizlə. Bəli, yaxşı. Üç. İki. Sıfır. Beş. Dört, bir. Çox uzağa gedmirəm. Nurlan xan, üç, bəli. Üç, iki, sıfır, beş, dört, bir. Və? Təəssüflər. Amma sona qədər izləsinlər. Xanımlarımız bugün tam başqa bir abu havadadırlar. Bahar artıq yaya keçib deyəsən və bu yay geyimlərini siz məhz xanımlarımızın bugün geyindiyi mağazadan, Las Vegas mağazadan əldə eləyə bilərsiniz. Hatırlardan xahiş eləyirəm ki, bax, bu Sevinç xanım, bir də o Sevinç xanımın gözlərini xüsusilə göstərsinlər. Çünki bayaq baxmışam, özüm bir kompliment eləmişəm. Çox gözəl bəziblər bugün xanımlarımızı. Şövqət, sən də gəl. Şövqətin gözlərdə, hə, sən gözlərində belə bəziblər. Çox gözəldir, maşallah olsun. Və Manidora Bay Səxavət Salonuna buna görə təşəkkürümüzü bildiririk. Məlahət xanım, Mətanət xanım və Röyə xanım. Bax, bu əl işləridir. Bir alqışlar səslənsin də. Domino's Pizza hər zaman bizimlə bərabərdir. Birinci və ikinci günlər bütün orta pizzalara 50% endirim davam etməkdədir. Onlayn sifariş mövcuddur. Bir orta pizzalana, ikincisi pulsuz. Bir böyük pizzalana, ikincisi sadəcə 5 manatdır. Fürsətlərdən yararlanın, tələsin. Domino's Pizza sizin evinizə ən yaxın olanına müraciət edə bilərsiniz. Kebabçı isə hər zaman bizimlə bərabərdir. Və kebabçıdan... Bax, gördüyünüz kebabçıdan 7 aprel tarixində möhtəşəm bir konsert proqramı baş tutacaq və sizi də həmin konsert proqramına dəvət edirik. Axşam saat 21:00-da başlayan bu konsertdə Türkiyədən 2 möhtəşəm qonaq gələcək. Hamdi Han və onunla bərabər Şahab Akgün olacaq. Siz də kebabçıya gedib bu konsert... Bəli. Heç olmasa konsertə gedək. Gedək də. Doğrudan, Kaan bəy, biz konsertə getmək istəyirik. Sizi bilmək, mən məşhur gəlinə gedəcək. Məşhur gəlinə bugün gedirik, həmin tarixdə. Yaxşı. Axçıçəyimə təşəkkürlər, bizimlə bərabərdir artıq. Neçə ildir deyə bilmərəm, amma onu biləm ki, 15, 16, 17 ilə artıq keçib Axçıçəyim təşəkkürümüzü bildirir. Vüsal fotoqrafer bizimlə bərabərdir və Vüsalın endirim kampaniyaları davam edir. İnstagramdan tapın onu, özündən soruşun, nəyə endirim eləyir. Vüsal Hüseynov.fotoqrafer. Yox, İnstagramınız yoxdursa 055-793-43-23-10 telefon nömrəsidir. Mən isə hər zaman olduğu kimi Elatus-dan geyinirəm. Bugün də Elatus-dan gözəl bir kostümdə əynimdə. Siz də belə dəbli geyinmək istəyirsiniz.
isə ora müraciət edə bilərsiniz. Əgər Rusiyada yaşayırsınızsə, Moskvaya gedə bilərsiniz. Moskvada da Elatus fəaliyyətini göstərir və Emin bəyə, Rüfət bəyə təşəkkürümü bildirirəm. Bu arada Rüfət bəyin bu gün qızının ad günüdür. Mən istərdim bir alqışlar səslənsin onun şərəfinə. Bacıqan bu gün ad günüdür, onu təbrik edirik və idmanda da uğurlar arzu edirik ona. Saçlarım isə bu gün Cəmil tərəfindən daranıb, hazırlanıb. Saqqalım da həmçinin usta Cəmil, illərin dostu və peşəkar usta. 055-211-73-88 usta Cəmilin telefon nömrəsi də əlinə sağlıq deyirəm və alo demək istəyərdim ki, çünki 65-66-ya zənglərimiz, SMS-lərimiz də gəlməyə davam edir. Alo! Bəli. Xoş gördük sizi də. Axşamınız xeyir. Kiminlə danışırıq? Gülmürədir. Hardan yığırsınız bizi? Balakəndən. Balakəndən, nə gözəl, nə gözəl. Və rəqəmlərinizi eşitmək istəyərdik. Cavid bəy, mən sizin daimi iştirakçınıza çevrilmişəm. Mümkünsə, onları qutulardan birini açarsanız. Onlar. Onlar deyirəm, heç Kənan bəydən soruşmadım, amma yəqin ki, onlar da. Hansı rəqəmi açaq, hansında çətinlik çəkirsiniz, onu deyin, açaq. Ürəyiniz hansı bir açın. Biri? Ben ürəyimi hansını istəyir, onu açın. Hə, mən ürəyim hansını istəyir, açım. Bəli, bəli. Sevinç xanımın qabağında olan bu 4 rəqəm necədir sizin üçün? Yaxşıdır, yaxşıdır. Açın, bəli. Hikmət Allah. Bəlli oldu. Bəlli oldu. Və mən qeyd edeyim ki, əziz tamaşaçılar, sonradan başqa bir narazıçılıq olmasın. Bu, əgər biz bu rəqəmi açdıqsa, bu avtomobilə aiddir. Çünki digər rəqəmləri tapmaq üçün bu birin aidiyyatı yoxdur. Və indi eşitmək istəyərdik sizin rəqəmlərinizi. 4 4 0 Aha 3 3 1 1 Aha 6 2 2 Elə Sevinç xanım 4 0 3 1 6 2 Beləliklə Hörmətli redaktor, təəssüflər sözünün sinonimini tapın da zəhmət olmasın mənim üçün. Yəni növbəti dəfə artıq bu təəssüfləri o qədər eşitmişəm ki sizlə. Başqa bir sözlə onu əvəz eləyəm. Bugün, məsələn, bu dəfə alınmadı, məsələn, deyə bilərsiniz, məsəl üçün. Niyə belə oldu? Niyə belə oldu? Bar Rəvan çox gözəl bir təklif irəli sürdü. Niyə belə oldu? Niyə belə oldu? Deməli, bayaqdan bu qutunu saxlamışam. Dəvətnamə. Dəvətnamə. Buyurun, məşhur gəlin filmindən. Sizə dəvətnamə veririk. Gördüyünüz kimi içində dəvətnamədir və təbrik edirik sizi. Məşhur gəlin filmini siz də izləyə bilərsiniz. Elə bizim veriliş bitəndən sonra göstərdim redaktor. Deyirlər, dəvətnaməni göstərərdim də. Göstərdim axı. Budur. Görsən, deyəmi? Təşəkkür edirəm. Həh, bu arada... Qonaqlarımızın da yenilikləri var ki, bayaq Rəvan klipindən danışdım. Mən isə Elariz bəyin yeni mahnısından danışmaq istəyirəm ki, Elariz bəy mahnını hazırladı, hazırlamadı. 3-4 nəfər adam var ki, onlara göndər, amma bu dəfə göndərməyib mahnını. Deyib ki, sadəcə elə bir mahnı gəlir ki, o mahnını gözləyin. Nə mahnısıdır elə? Yəni, 3-4 gündür mahnı hazırlanıb, yeni mahnıdır. Heç kim eşitməyib, yəni heç kim hələ göstərmirəm. Eyni momentdə istəyirəm, həm klipi çəkilsin, həm yayımlansın, həm sizin verilişdə oxuyum. Yəni, artıq məqamı çatanda deyəcəm, Cavid, yeni mahnı ilə gəlirəm, ha? Gəlirəm. Gəl. Deməli, Rəvan, sən bəyək mahnını ifa eləyən anda DJ Roşka mənə yanına çağırdı və mənə bir sözdür ki, çox təəccübləndim. Dava salma da, Cavid, sakit deyən, yaxşı. Əslində, yox, mən sənə deyim də. Mən gətəndə, bax, özüm zəyəyim. Yox, mən də təəccüblənmişdim. Yəni, sələ bilsən, bir dənə sənsən, yox. Rəvan solo kariyerasına başlayanmış. Mən bilirsən nə dedim, Cavid, Rəvan. Mən dedim ki, həqiqətən də bu adam oxuyurmuş. Yəni, sözün yaxşı mənasında dedim ki, həqiqətən də oxuyurmuş. Burada nə var ki, təəccüblü? Yox, təəccüblü odur ki, sözün Nətər olub bu, yaxşı oxumuşa bu? Yox, nömrə bir verilişində sən fərqli performanslar göstərdin, amma sadəcə olaraq DJ Roşka onu görmədi. Biz də onu gördük. Mən istəyərdim ki, hal-hazırda sən Azərbaycan dilində deyil, Türk dilində də deyil, o da rahat olardı.
hansısa digər bir xarici dildə hal-hazırda bizim üçün qısaca bir mahnı oxuyasan. Səsinin göstərəcək bir mahnını. Niyə məs Kuba dilində məsələn ola bilər. Kuba dilində bilirsən sən yaxşı. O səsimi göstərən bir şey ola bilər. Yəni Azərbaycan mahnısı, klassikadan oxuya bilərsən, onu bildim. O rahat olacaq. Mən sadəcə olaraq Roşkaya onu göstərmək istəyirəm ki, sən digər dillərdə də çox gözəl ifa eləyirsən. Kuba dilində sən yaxşı bilirsən, mən bilirəm Kuba. Yəni İspan dilində. İspan dilində. Bir alqışlar. Oxuyur Rəvan Qarayev. Kebella kozan. Mən zarafat eləmişdim. Həqiqətən zarafat eləmişdim. Davam elə, davam elə. Ay canna roza, narya serena, nayurna kasole, manete sole, kubella ne, o sole mio, sei fronte a te, o sole, o sole mio. Qasım mən. Stay pronta te, stay pronta te. Bravo! Bu mənim üçün deyildi. Bu mənim üçün deyildi. Mən bilirəm ki, sən bunların hamısını çox gözəl oxuyursan. Sadəcə olaraq elə adamlar, məsələn, belə adamlar var ki, otururlar ancaq belə də. Ya, həqiqətən də mən gözümdən qaçıb ola bilsin ki, amma Rəvan çox gözəl səsi və çox gözəl sənəti var imiş. Maşallah olsun və bu gün kəşf elədim. Mən özüm üçün deyirəm, bu gün kəşf elədim həqiqətən. Bir Rəvan reklamlar da oxuda zəhmət olmasa. Reklamlar. Baş sponsorluğu ilə bir axşam davam edəcək. Sevgi satılmaz. Babamın barasına, alırsın qal çəkin, orasına burasına. Təşəkkür edirik DJ Roşkaya və alo demək istəyirəm. 65-66-ya SMS-lər gəlir. Hədiyələr uğrunda mübarizə davam etməkdədir canlı yayımda. Alo. Alo. Xoş gördük. Sağ ol. Kiminlə danışırıq? Xədicə xanımla. Xədicə xanım, əhval ruhiyyə yoxdur nəsə. Nə olub sizə? İnşallah biraz inşallah biraz tələsirlər, onlara görə biraz həyəcanlıyam. Nə olub? Nəvələrim imkan vermir. Dilmindənə tez elə gələn. Tez zəng elə. Hə, ona görə. Narahat olmayın. Bir səsləri gəlsin onda nəvələrin. Bir qışqır indi, qışqır. Hə, indi qışqır eşidək sənin. Alo. Sakitçilikdir nəsə. Xədicə xanım. Bəli. Rəqəmləri deyin onda siz. 9. Hı-hı. 8. 8. 5. 5. 1. 1. 7 3 Türkmenova 9 8 5 1 7 3 Hörmətli redaktor Bu dəfə alım onda bir alqışlar redaktorumuza Davam Eşitdim də Redaktor deyir, bu dəfə alınmadı. Yəni, artıq istifadə edə bilərik bunu. Alo. Bu dəfə alınmadı. Alo. Hə, salam. Bəli. Necəsiz? Sağ olun, çox sağ olun. Kiminlə danışırıq? Səyal xanımla. Üzr istəyirəm, necə? Səyal. Mənim kimi xəyal xanımdır. Səyalı xanım. Bəli. Həriflərin bəli. Əvvəli gəldi, sonu gəlmədi ona görə. Aha. Yox, mən deməmişəm heç. Ha, heç. Deyim mi? Heç deməmişəm hərfi. Hərfi dediniz, rəqəmləri demədiniz. Hə, hə, səyalı. Hə, səyalı. Rəqəmləri deyin indi. 5. 5. 3. 3. 1. 1. 0, 0, 4. Yox. Dördüncü rəqəm 1-dir. 1, bəli. 5, 3, 1, 0, 0, 4. Səhəl xanım, deyəsən, nəsə bir-birimizi düzgün başa düşmürük. Gəldi. 1. 3. Aha. 1. 0. 0. 4. Səhəl xanım. Bəli. Bir-birimizi düzgün başa düşürük də yəqin ki. Xanımların yerində işdə əzət vermə xanım. Yox, söhbət xanımlardan gedir, qutulardan gedir. Səhəl xanım, dördüncü rəqəmimiz 1-dir. 1. Baxın, mən çəkilim burada. Baxıram, 0. 0. 4.
Hədə 4-ü qoy 3-ə, düzəlirdi. 3-ü də keçiddi. Yo, redaktor, hörmətli redaktor. Yo, mən axıra kimi danışmalıyam. Xahiş edirəm, hara getdi Səhli xanım? Səhli xanım! 5, 3, 1, 1! Soram 2 dərə qədər. 5, 5, 3, 1, 0, 0, 4. Düzdür də. Yaxşı, yaxşı. Nə deyirəm ki? Bu da ötən həftələrin birində olduğu kimi o söhbətə dönməsin. Amma dəyərli izləyicilər, 4-cü qutu açılıb, 1-dir. Mən indi istəyərdim ki, bütün qutuları açaq. Məlumdur, da? Məlumdur, məlumdur. Açaq mı bütün qutuları? Yox? Hə, bir zəngimiz də var, yaxşı. Onu da alaq, daha sonra isə qutular açılacaq. Beləliklə, əlaqə saxlanılır və ümidvaram ki, bu dəfə rəqəmi əvvəlcədən həm deyəcəm, həm də biz bir-birimizi çox gözəl başa düşəcəyik. Alo! Var mı zəng, yoxsa yoxdur? O da ne, sürü sürü bir sürü çile. Alo. Alınmadı. Yaxşı. Bundan böyle gülecektin yüzüme. Beləliklə. Dikkat. Şövkət xanım. Buyurun. You have to ask yourself one question. Səkiz. Ops, növbəti. Üç. Doqquz. Bir. Səkiz. Dörd. Beləliklə. Yazmısan hamısını? Mən də onu yazmışdım, deyilə. Hamısını yazmısan, götür maşını apar, amma qucağında. Dəyəli redaktor, hal-hazırda hesablayırsınız bizim, deməli, rəqəmləri və mən bu arada sponsorlarımıza təşəkkürümüzü bildirmək istəyərdim. Baş sponsorumuz bizim Xəzər Lada-dır. Bax, bu gözəl avtomobili bizə Xəzər Lada təqdim edir. Lada best avtomobilidir və avtomobil haqqında uzun-uzadı danışmaq olar. Nəyə qadirdir, avtomobil ehtiyat hissələri, necə sərfəli qiymətədir, 3 il və 50 min kilometr zəmanəti var. Daha sonra avtomobildə bütün yeni texnologiyaların hamısı təchiz olunmaqdadır. Avtomobili sadəcə olaraq sınaqdan keçirdin. Yəni, danışmaqla bitməyəcək. Gəlirsiniz elə Xəzər Ladaya, deyirsiniz, mən bu Vestanı sınamaq istəyirəm. Götürürsünüz onu və elə orada gözəl bir şərait yaradılıb sizə ki, avtomobili sınaqdan keçirdəsiniz. Sürürsünüz, bəyənirsinizsə, bəyənəcəksiniz, avtomobili əldə edə bilərsiniz. Xəzər Ladaya müraciət edin. 012-510-9663 onların telefon nömrəsidir. Arçelik isə bizim növbəti sponsorumuzdur. Hədiyələrimiz bugün azaldı, amma bizə xoşdur. Odur ki, siz də SMS-lərinizi yollayırsınız, rəqəmlərimizi tapırsınız və Arçelikdən bizim gözəl hədiyələri əldə edirsiniz. Evinizi təzə təmirlətdirmisiniz və yeni məişət avadanlıqları istəyirsinizsə, onda elə Arçelikə üz tuta bilərsiniz. Çünki illərdir sınaqdan keçmiş bir markadır və Arçelik demək yenilik demək, yenilik demək, Arçelik demək bütün yeniliklər elə Arçelikdədir. Ulduz 3344 də Arçelikin telefon nömrəsidir. Beləliklə, bizim dəyərli qonaqlarımız. Təşəkkürümüzü bildiririk sizə ki, gəldiniz, yeniliklərinizlə də tanış olduq, sənin də gözəl səsini bir daha dinlədik biz və sağollaşmaq vaxtı da artıq, sonda səndən bir mahnı alacaq, Evaris. Mütləq bir hədiyə istəyirik səndən. Elə mahnının adı hədiyədir, həm də elə mən gələn kimi tamaşaçılardan biri dedi orada, hədiyəni oxuyun, hədiyəni. Böyük məmniyyətlə oxuyacağım hədiyə mahnı. İnşallah. Rəvan, sənə də təşəkkürlər. Çox sağ olun, dəvətə görə. Və hörmətli redaktor, nəticələr hazırdırsa, nəticələri də elan eləyək. Beləliklə, vəziyyət nə yerdədir bizdə? 6 rəqəm tapılmadı. 5 rəqəm də tapılmadı. 4 də yoxdur bu dəfə. 3? 8 nəfər 3 rəqəmini tapıb. Aha, Arçelikdən hədiyələrimiz düşür. Və digəri...
56 nəfərdə 2 rəqəmini tapıb, 3 deməli 3 rəqəmini tapanlar isə bizdən gələn həftə ilə canlı yayımda Arçelikdən hədiyyələrini gəlib götürə bilərlər və dəyərli qonaqlar, bugünlük də, dəyərli izləyicilər, bugünlük də bu qədər. Roşka, sənə də təşəkkürümüzü bildirəm, hörmətli auditoriya, sizə təşəkkürlər. Xanımlara da bir alqışlar səslənsin. Mən arada gedib otururam. Saat yarım ayaq üstə dayanırlar. Reklam gedir, tərpənmirlər. Bax, arada bir də yaxınlaşırlar burada müğənni oxuyanda. Oynayırlar, sonra geri çəkilirlər. Nə yiyirlər, nə içirlər. Təşəkkürlər sizə. Özünüzü bir alqışlayın. Deməli, Roşka söz verib, özüm izləyəcəm, onunla bərabər gedəcəm. Məşhur gəlinə gedirik. Hə, bugün. Bugün buradan çıxan kimi dərhal gedirik məşhur gəlinə izləməyə. Da bezdim, hamı deyir, belə kinodur, elə ki, yaxşı mənada, yəni yaxşı kinodur. Həqiqətən də gəlib bugün izləməyə. Sağ əlin onda Elarizin də başına, inşallah Elariz də gedib izləyəcək. Və Elariz Məmmədoğlu, yaxınlaşın zəhmət olmasa. Gözəl ifası ilə mən sizinlə sağollaşıram. Bugünlük bu qədər. Növbəti həftə yenə də eyni məkanda, eyni vaxtda görüşəcəyik. Sağ olun, salamat qalın. Səndən gözləyirəm Kim sevmir ki hədiyəni Par-par yanan zinətini Heç sormaram qiymətini O möhtəşəm hədiyəni Bircə səndən gözləyirəm Dünya gözəllərlə dolu Hərənin bir həyat yolu Çox görmüşəm azı bolu zülmət qara gecələri Təkcə səndən gözləyirəm Əlimdə şərab siqaret Bugün mənə hədiyət Taliyimin ən qiymətli hədiyəsini istəyirəm Yalnız səndən gözləyirəm Hədiyət gözünü Şirin sözünü Uzun sözün qısası Uzun sözün qısası Hədiyə et özünü Daha heç nə istəmirəm Hədiyəsən, sən hər şeydən qiymətlisən Hədiyə geri verilməz, bir ömürlük hədiyə et Mənə səni hədiyə et Dünya gözəllərlə dolu Hərənin bir həyat yolu Çox görmüşəm azı bolu zülmət qara gecələri Təkcə səndən gözləyirəm Əlimdə şərab siqaret Bugün mənə hədiyət Taliyimin ən qiymətli hədiyəsini istəyirəm Yalnız səndən gözləyirəm Hədiyət gözünü Şirin sözünü Uzun sözün qısası Uzun sözün qısası Hədiyə et özünü Daha heç nə istəmirəm Daha heç nə istəmirəm